Hər vaxtınız xeyir dostlar. Deməli, birinci qrup üzrə informatika fənnindən hər dəfə mən paylaşıram öz performansımda bu proqram qurma tələb olunan sualların cavablarını. İstəyirəm ki, bu 89 və 90-cı sualların da optimal həllərini sizlərlə paylaşım. Baxın, burada deyilir ki, natural ədədlər ABC başlıqlı sütunlarla aşağıdakı cədvəldəki kimi düzülmüşdür. Bu nə deməkdir? Baxın, bizə deyilmir, verilib. Bu deyir, düzülmüşdür belə. Nə cür düzülüb? Baxın, tək ədəd olanda fikir verirsiniz, azdan çoxa doğru. Cüt element olanda çoxdan aza doğru düzülüb. Yəni, belə baxanda belə zmeyka kimi gedir bu. Yəni, bu formada. Amma indi bunun düzülüş qaydası var da, bəs bunu necə düzək bu formada? Yəni, bizə deyilmir ki, bu verilib. Bu adi qalıqlı bölməklə, nə bilim falanla bu o anlama gəlmir. Yəni, bizə bu düzülüş də lazımdır. Bu düzülüşü necə əldə edək? Bu düzülüşün nə olduğunu izah etməyə çalışıram sizə. Baxın, bizə bir list verilib. List. Və listin içində də elementlər var. Listin içində də list var. Bu bir matrisadır. Başa düşürsünüzmü? 1, 2, 3 belə. Və vergül bu formada. Ondan sonra 6, 5, 4 bu formada və matris düzülüb. Düz 100 elementli və sadəcə olaraq bu qayda ilə də bu belə bir böyük matrisdir. Və bu matrisin içində hər hansı bir ədəd veriləndə, tutaq ki, A ədədi bu aralıqdadır deyirlər. Yəni, şərtin içində şərt axtarmırıq, avtomatik olaraq bizim klaviaturanın daxil etdiyimiz ədəddir. Bu şərtlər daxilindədir. Amma bu verilməyib, başa düşürsünüzmü? Və buna əsasən hansı sütunda olduğunu müəyyəndən proqram Python dilində yazın. Bu bizdən nə tələb olunur sualda əslində? İndi bilmirəm bunlar hansı formada istəyirlər, neyinirlər. Amma fakt bunun həlli mən dediyim qaydadadır. Deməli, bizə hər hansı bir element daxil olunanda, A ədədi daha doğrusu daxil olunanda, bu matrisin içində biz elementlərin özlərini də bir-bir gəzməliyik. Yəni, əgər element 0-cı indeksdədirsə, bizə qaytarmalıdır A, yəni listin içindəki, matrisin içindəki. Əgər birinci indeksdədirsə, bu qaytarmalıdır B, əgər ikinci indeksdə yox, əks halda, daha doğrusu birbaşa əks halda, bu qaytarmalıdır bizə C. Bunun üçün bu düzülüşü əldə etmək lazımdır birincisi. Bəs bu düzülüşü necə əldə edək? Onu yazaq. Bu abituriyent üçün heç də yaxşı bir sual deyil. Yəni, nəzərə alın. Tutaq ki, bizdə belə bir N list var. Bunun içinə həmən düzülüşü əldə etməyə çalışıram. For x in range bizdə orada baxın, bir dəqiqə. Əvvəl bizə tutaq ki, hər hansı bir element, tutaq ki, birdən başlayaraq bizə 100-ə qədər elementlərdirsə, amma orada da addım sayı da var. Niyə addım sayı var? Baxın, çünki mənə gələn element tutaq ki, 1-dirsə, birdən başlayaraq 1-in üstündən 1 də gəlib, sonra 1-in üstünə 2 gəlmək lazımdır və listin içinə əlavə etmək lazımdır. Əgər tək ədəddirsə, yəni mənə gələn element təkdirsə, azdan çoxa doğru, yox əgər cütdürsə, artıq çoxdan aza doğru bu formada matrisa düzülməlidir. Bunun üçün, baxın, birdən başlayaraq 1, 100 özü onsuza daxil olur və 3 addım qeyd eləmək lazımdır. Əvvəlcə bu düzülüşün necə olduğunu, yəni mən sizə izah edirəm. If əgər mənə gələn element x qalıq 2 bərabərdirsə 0-a, daha doğrusu fərqlidirsə 0-dan, tutaq ki, belə də yaza bilərik. N nöqtə append. Baxın, listin içinə biz matrisa düzülməsi üçün listin içinə list əlavə eləmək lazımdır. Tək elementlər isə bayaqlar izah elədim ki, burada tək element azdan çoxa doğru düzülməlidir. X üstə gəlinsin 1, vergül, x üstə gəlinsin 2. Yox, əgər cütdürsə element, gəlin else-yə. Else-də isə N nöqtə append olmalıdır. Deməli, bizdə listin içinə list verək. X üstə gəlinsin 2, yəni
böyükdən balacaya doğru sıralanmalıdır. X üstə gəlsin 2, X üstə gəlsin 1 və X. Belə. Baxın, həmin matrisin əldə olunması üçün bizə qalıqlı bölmələr falan yox. Matrisin özü lazımdır əvvəl. Çalışdıraq. Baxın, bizə matris təqdim olundu bu formada. Fikir verirsiniz? Artıq düzülüş əldə elədim. Yəni, bunları alt-alta bu formada çap eləsəm, bizə həmən 3 sütunlu matris düzülür. Bu matris düzüləndən sonra mən indi bunun üstündə biraz dəyişiklik edirəm. İndi mənə gələn elementi tapmaq var axı burada. Onun üçün yazıram bir dənə funksiya. Def. Funksiyanın adını da qoyuram. Sokol. Həmişəki kimi mənə gələn element A idi də, düzdürmü? Elə yazıram burada A. Bu matrisdə bizdə qalxsın yuxarı. Mən artıq matrisi əldə etmiş olmuşam. Sağ tərəfdə burada cavab çıxıb və buradan eni silirəm. Mən bu lazım deyil artıq. Bundan sonra baxın, düzülüş əldə eləyəndən sonra mənə təqdim olunan bu düzülüş, yəni matris əldə eləyəndən sonra mən artıq bu matrisin içində həmən elementləri bir-bir gəzməliyəm. Baxın, for x in range yazıram burada, len n uzunluğu boyda elementlərə müraciət edirəm. If əgər deməli, məndə n x-inci elementi olur da, fikir versin, bu 0-cı indeksdir. 0-cı indeks bizə. 0-cı indeksin, baxın, 0-cı indeksdəki elementin 0-cı indeksi bərabərdirsə, təqdim olunan mənə gələcək A-ya, A-nı da buradan bir dəqiqə burada bir ellipsis vereyim. Ellipsis vereyim ki, burada mənə xəta kimi görünməsin. Baxın, funksiyamı çağırıram buradan. Bir dəqiqə. Print. Sokol. Sokol deyəcəm ki, baxın, bu ədəddir. Bu A ədədi. Bu A ədədi məndə yuxarıda tap. A ədəd əgər 0-cı indeksdədirsə, bizə bu A sütunudur da, düzdürmü? Mənə return qaytarsın mənə A hərfini. Fikir verirsiniz? Yox, əgər o deyilsə, elif yoxluram. Baxın, n x-inci elementin birinci indeksi artıq məndə B sütunudur. Fikir verirsinizmi? 0-cı indeksin birinci elementi, yəni bərabərdirsə A-ya, mənə gələn element. Mənə qaytarmalıdır return B hərfi. Yox, əgər nə if deyilsə, nə elif deyilsə, onda return ya da else yazmıram. Birbaşa mənə qaytarmalıdır C-ni. Baxın, əziz dostlar, bunun həlli bax budur. Bizdən bu tələb olunur. Bizə deyilmir buradakı bu düzülüş var, amma verilməyib, yəni belə bir kəlmə işlədilməyib burada. İndi bizə, baxın, klaviaturanı daxilləyəndə 6 bizə qaytarmalıdır A, 11 verəndə B, 22 verəndə C. İstənilən bir ədədi vereyim və onun cavabını alaq. Çalışdıram, yazıram burada 6. Deməli, burada bizdə düz qeyd eləmədim. Bir dəqiqə. Burada en 0-cı element. Hətta biz belə yoxlaya bilərik ki, əvvəlcə if əgər varsa, ya da burada əlavə bir elif yazaram. Bir dəqiqə. Elifdə də. Elif n x-inci elementin ikinci elementidirsə, bərabərsə A-ya, onda return mənə qaytarsın. Yəni, bununla qarşılaşan kimi misal bitməlidir. Başqa bu variantda yazaram. İndi onun üstündə dəyişiklik edirəm. Baxın. 6 verəndə A. Deməli, 11 verəndə bizə B. Fikir verin. 22 verəndə də və C. Tamamilə doğru tapır və bu mənə görə doğru cavabdır, doğru yanaşmadır sualı. Çünki bizə matris verilməyib. Sağ tərəfdə mən sizin üçün matris yaratdım bu formada və listin içindəki elementləri bir-bir gəzməyə çalışdım. Yəni, bu abituriyentin vaxtını aparacaq. Fikir verirsiniz, adi kodu yazmaq bizim xeyli vaxtımızı aldı. Bu sadəcə qalıqlı bölmə falan, nə bilim, belə şeylər deyildi. Yox, əgər cavabı almaqdan ötəri elə ediriksə, hə, odur. Amma bizə fakt bu verilməyib. Bu bizə deyil, düzülüb.
ədədlər. İkinci versiya isə orada hər birini yoxlamamaqdan ötəri, burada belə bir yanaşma da eləyə bilərəm. Misal üçün, if əgər a int varsa, n x-in içində, n x-inci elementin içində, yəni listin içində varsa və burada yoxlayaram. 0-cı indeks a-dırsa, bu bizə qaytarsın belə. Hətta onun indeksini də qaytara bilərəm. Yenə də A, B-ni yoxlamaq lazımdır. Burada yəni əlavə bu else-ni yazmamaqdan ötəri, daha doğrusu elif qolunu yazmamaqdan ötəri elədim. Baxın, belə yanaşmada eləmək olar. Çalışdıraq, yenə də yoxlayaq görək versiyamız doğrudurmu? Bəli, 6A-dır, 22C-dir, 11 də bizə B qaytarır. Tamamilə doğrudur, baxın. Əslində bizdən mənə görə o sualın cavabı budur. Qalıqlı bölmə ilə o, nə bilim, 6-ya qalıq tapdım, nə bilim, o mənə görə düzgün deyil. Niyə düzgün deyil? Çünki bizə düzülüş verilməmişdi. Bizə deyil, düzülmüşdür, amma harada düzülüb? Nətər düzülüb o? Bax, onu mən sizə izah eləməyə çalışdım. Sağ tərəfdə, burada, bizim matrisdə. Belə. Deməli, keçirik növbəti sualın həllinə. Bunu belə sildik belə. 90-cı sual çox rahatdır. Bizə deyilir ki, klaviaturun daxilmiş sətirdə müxtəlif simvolların, yəni hərəsindən bir dənəsi qaytarmaq lazımdır. Bu müxtəlif üsullarla yazmaq olar. Üsullardan biri də belədir. Misal üçün, n bərabərdir bir boş sətir. For x in input, yəni sətrimizi daxilləyirik oradan. Və yoxlayırıq burada if əgər, misal üçün, cürbəcür variantlarda yoxlamaq olar. Yaza bilərək ki, misal not x in n-in içində yoxdursa, n üstəgəl bərabərdir həmən element. Hərəsindən bir dənəsini n-in üstünə yığaram. Print lap sonda len n yazaram və salam. Çalışdırıram, yazıram banan, bizə qaytarmalıdır 3. Nə bilim, termometr yazanda 5 qaytarmalıdır, yazaq. Termometr, bəli, tamamilə doğrudur. Bu bir üsuldur. Əslində, pis də deyil. Bu not x ilə yazmasaq da, misal üçün, başqa cür yanaşmada eləmək olar. Yaza bilərəm ki, n.count sayıram. Count, misal üçün, x bərabərsə 0-a, yəni orada yoxdursa. Yenə də, misal üçün, elə bu verilənləri, yəni bu daxil olunan stringləri verəndə bizə doğru cavab verməlidir. Belə. İkinci versiya, misal üçün, burada, daha doğrusu, üçüncü versiya yazmaq olar. n.find, yəni x bərabərdirsə, например, -1-ə, yenə də doğru cavab verəcək bizə. Belə. Bu bir versiya. İkinci versiya isə bu qədər şey yazmaqdansa print, yazaram belə len, uzunluq. Set çoxluq deməkdir və setin içində verərəm input. Yəni, bir sətirlik həlli də var idi bunun. Yazaram burada banan və cavabı tapmış oldum. İstəniləm həmən oradakı hər bir şeyi verəndə böyük dinozavr verək. Böyük dinozavr belə. Bu formada. İnşallah ki, mənim həllərim sizin köməyinizə dəyəcək. Fikirlərinizi bildirməyi unutmayın və bu sual belə abituriyentlərə məncə düzgün deyil belə qoymaq. Çünki bu vaxt aparacaq. Cavab almaqdan ötəri o qalıqlı bölmələr falan yox. Heç olmasa bu düzülüş deyilsəydi ki, misal üçün verilib, o ayrı söhbətdir. Amma burada düzülüş yox idi. Bizə deyilir ki, düzülmüşdür. Harada düzülüb, neyiniyib? Mən sizə izah eləməyə çalışdım ki, o listin içində belə bir matrisdir. Buyurun, yaralanın. İnşallah ki, istədiyiniz nəticələr əldə edərsiniz. Sağ olun.